Çınarə, artıq biz Şəhidlər Xiyabanındayıq. Marşrut üzrə yürüşümüz başa çatdı və biz hazırda buradayıq. Qeyd edeyim ki, bizim yürüşümüz məhz Musabəyev parkından başladı. Hüseyin Zivər bəy Haqverdiyev küçəsi, Hüseyin Cavid Parkı və Hüseyin Cavid Prospekti, eləcə də Parlament Prospekti və hazırda Şəhidlər Xiyabanındayıq. Qeyd edeyim ki, bugün bizim zəfər günümüzdür, ən sevincli qələbə günümüzdür. Məhz 3 il bundan öncə, 2020-ci ilin 8 noyabr tarixində Şuşa azad oldu. Azərbaycanın qala qapısı azad oldu və Azərbaycan şanlı tarixini 3 ildir ənənələrə sadiq olaraq qeyd edir. Elə bugün də məhz hərbiçilərlə yanaşı, kursantlarla yanaşı məhz siravi və vətəndaşlar da var. Onlar bu görüntüləri lent alırlar, eyni zamanda bizlərlə bərabər yürüşdə iştirak etdilər. Hətta kiçik yaşlı uşaqlar da var ki, məhz onlar da belə bayraqları əllərində tuturlar və nümayiş etdirirlər və Azərbaycanın bu sevincli gününə onlar da şərik olurlar və Azərbaycan məhz 2020-ci ilin 27 sentyabr tarixində vətən müharibəsinə başladı və 44 gün ərzində Azərbaycan düşmən üzərində öz əzimli mövqeyini göstərdi və düşmənə bir daha göstərdi ki, Azərbaycan yenilməz qüvvətiyə və orduya sahibdir və bütün işğalda olan torpaqlarımız azad olundu. Ərazi bütövlüyümüz bərpa edildi.